Bugün Azərbaycan qalib ölkə olaraq tarixi günlərini yaşayır. Prezidentimiz Cənab Ali Başkomandan İlham Əliyev Xocalıda, Xankəndidə, Əsgəranda bayrağımızı ucaltdı. Bugün doğma torpaqlarımızda üçrəngli bayrağımız fəxrlə dalğalanır. Prezidentimizin güclü siyasəti, qəhrəman oğullarımızın igidliyi və xalqımızın birliyi sayəsində qələbə qazandıq. Xalqımızın sevincinə şərik olmaq məqsədi ilə paytaxt sakinləri arasında sorğu keçirmək qərarına gəldik. Gəlin onların təəssüratlarını öyrənək. Sevindiricidir. Ölkəmizin belə rifahlanmasını arzuladığımız, düşündüyümüz şeylərin yaşamağımız çox qürur vericidir bir sözlə. Ümid var idi və ümidlərim doğruldu. Həqiqətən sevinirik ki, bizim torpağımızda öz bayrağımız qaldırsın. Biz çox minnətdarıq. İnanırdıq ki, axır özümüz gedib öz torpağımızda yaşayacaq. Və fəxr edirəm ki, biz bizim cənab prezident, Ali Başkomandanımız Xankəndində bayrağı ucaltdı. Bu çox böyük bir tarixi hadisədir. Bu münasibətlə başda Ali Başkomandan olmaq bütün Azərbaycan xalqını təbrik edirəm. Bu hadisənin, bu böyük tarixi hadisəni gələcək nəsillər bir tarix yazmışdır. Qızıl hərflərlə bir tarix yazmışdır. Həqiqətən. Mən həqiqətən xalqını sevən bir insanam. Prezidentimizə də ki, qan sağlığı, uzun ömür xanımı ilə bir yerdə. Həqiqətən də dünənləri, mən baxanda, Xankəndində çox həyəcanlıyam. Hə, prezidentimiz orada çıxış eləyəndə, o bayrağı öpəndə sanki elə bir ki, nə bilim, məndə çox böyük bir sevinç vardı. Həqiqətən, var olsun bizim prezident, yaşasın Azərbaycan. Mən çox sevinirəm ki, bizim gözəl əskərlərimiz var və cənab prezidentimiz var. Var olsunlar. Allah ölən bütün ölən şəhidlərimizə rəhmət eləsin. Yaxşı ki, onlar var. Onlar olmasa biz bu dünyada yaşayamamalıyıq. Sevinirəm, fəxr edirəm ki, əskərlərimizlə, şəhidlərimiz Allah rəhmət eləsin. Fəxr edirəm ki, bizi o torpaqları, o günləri yaşatdı. İçimdə inan var idi ki, nə vaxtsa o torpaqlara biz də gedib görəcəyik, nə vaxtsa o günləri yaşatıyıq. Çox sevincli, əlbəttə ki. Neçə illər bəri gözlədiyimiz bir uğur idi. Möhtəbər, müzəffər, cənab Ali Başkomandan. Təşəkkür edirik. Allah can sağlığı versin, xalqımızın gözü aydın olsun. Ali Başkomandana təşəkkür edirik ki, bu beynəlxalq vəziyyətdə yaranmış mürəkkəb beynəlxalq vəziyyət düzgün diplomatik taktika ilə, uğurlu daxili və xarici siyasətlə və özün dediyin kimi nəyə, nə vaxt və harada necə etməyi bacarmaqla bu qələbəyə nail oldu. Biz ona minnətdarımızı bildiririk. Bütün komandaya, Azərbaycan xalqına, cəmi şəhidlərin ruhu qarşısında baş əyirik. Qazilərin qarşısında baş əyirik. Azərbaycan xalqını təbrik edirik.